Tarixdə sıxlıqla istifadə olunan hərbi taktikalar və hiylələr. Yol açma hiyləsi. Düşmən dar bir dərədə və ya keçiddə irəliləyərkən, düşmənin yolunun kənarına kəsilmiş böyük ağac gövdələri buraxılardı. Düşmən öz kəşfiyyat qüvvələrinin yolu təmizlədiyini düşünərək tədbirsiz və rahat irəliləyərdi. Bu da onun təvəyə düşməsinə şərait yaradardı. Yanlış bayraq çəkmə və aldatma mərkəzi yaratmaq. Düşmənin ən güclü qüvvələrinin olduğu cəbhəyə çox sayda sancaq və bayraq sancılaraq, oranın əsas qüvvə mərkəzi olduğu təəssüratı yaradılardı. Belə düşmən dəstək qüvvələrini o cəbhəyə çəkərdi. Bu da qarşı tərəfin hərbi hiylələr qurmasına və öz manevrlarını düşməndən gizlətməsinə şərait yaradardı. Günəş işığını əks etdirmə. Cilalanmış qalxanlar və zirehlər ilə günəş işığı düşmənin gözünə əks etdirilirdi. Bu da anlıq olaraq korluq yaradır və oxların hədəfə dəyməsini asanlaşdırırdı. Tarixdə Hunlar dövründən etibarən əks etdirici səthlərin hərbi məqsədlər və istifadə edildiyinə dair nəzəri məlumatlar mövcuddur. Gecələri yürüyüş və gündüzləri istirahət. Xüsusi və düşmənin kəşfiyyat fəaliyyətlərinin sıx olduğu və düşmənin öz kəşfiyyat qüvvələrini gündüz daha çox istifadə etdiyi hallarda ordular gecə yürüyüş edirdi. Bu sayədə düşmən gündüzlər boş və ya istirahət edən düşərgələr görərək ordunun hərəkətsiz olduğuna dair yanlış qənaətə gəlirdi. Bəzi mənbələrdə Şah Abbasın bunu Qəbilələri və digər düşmən ordularını məğlub etmək üçün tez-tez istifadə etdiyi söylənir. Eyni anda yox, dalğa-dalğa süvari hücumu. Süvari qüvvələri eyni anda yox, zəncirvari şəkildə ard-arda hərəkət edirdi. Bir dəstə düşmənin cəbhə xəttinə sürətlə daxil olub, ox və nizələri və zərbə indirdikdən dərhal sonra geri çəkilir. Ardından gələn ikinci dəstə isə düşmənin toparlanmasına imkan vermədən hücumu təkrarlayırdı. Bu da düşmənin müdafiə xəttini yorur və əsgərləri tükədirdi. Bir digər hərbi hiylə də Sultan Alparslanın işlətdiyi hərb hiyləsidir. Ordu komandanı düşməni günlər, həftələr, bəzən də aylarca öz ardında gəzdirərək yorur, lojistik çətinlik çəkməsinə şərait yaradır və vurğaçılarla düşmən sayını azaldırdı. Alparslan Bizans ordusunu Malazgirt müharibəsi öncəsi təqribən 2 aydan çox öz ardında dolaşdıraraq bu taktikadan effektiv şəkildə istifadə etmişdir. Yanlış istiqamətləndirilmiş saxta sənədlər. Bu taktikada dərsində kritik məlumatlar olmayan və stratejik üstünlük yaradacaq məlumatlar düşmənə qəsdən ötürülürdü. Düşmən bu sənədə əsaslanaraq səhv cəbhəyə qüvvə yığır və yanlış məlumatlara əsaslanaraq təşvişə düşürdü. Tarixdə bunu istifadə edən 1601-ci ildə baş vermiş Kanizə qalasının müdafiəsi zamanı Osmanlı paşası olan Tiryaki Həsən Paşa olmuşdur. Qalanın mühasirəsi zamanı ərzağı və sursatı tükəndikdə o saxta bir məktub yazaraq qala xaricində şəhid olmuş bir əsgərinin cəsədinin yaxınlığında gizlədir. Məktubda 100 minlik bir ordunun yaxında köməyə gələcəyi yazılır. Bu düşməni təşvişə salır. Bir müddət sonra paşa ordusu ilə sanki Osmanlı ordusu dəstəyə gəlmiş kimi atəşfəşanlıqla hücuma keçir. Panikaya qapılan düşmən nizamsız şəkildə məğlub olaraq geri çəkilir.